Ümumiyyətlə, itirmək insan ömründə elə bir məqamdır ki, o, sonradan onun həyatında bir qırılma nöqtəsi olur. Mən öz sevdiyim şeirləri seçirəm, səsləndirirəm. Amma qanarar təklif edən şairlər də olur. Mənə qismət olub ki, bir şeir gecəsində, tədbirdə Məlik Cahan yanımda oğlu şeiri səsləndirmişəm. Öz hisslərimi ifadə edə biləcək şeirə rast gələndə də, yəni üstündən ötüb keçirəmək, baxmaq istəmirdim.